Salam əziz şagirdlər, salam əziz izləyicilər. Bu günləri birinci qruplar üçün keçirilmiş blok imtahanının riyaziyyat fənninə aid olan sualların izahına baxacağıq. Baxaq suallara. Birinci sualda düzgün dördbucaqlı piramidanın hündürlüyü h-dır. Şəkildə düzgün dördbucaqlı piramida verilib. Düzgün dördbucaqlı piramida deyirsə, deməli bunun oturacağı kvadratdır. Tərəfləri bərabərdir. Hündürlüyü h-dır. Apofem olsun el. El apofem bilirik ki, yan tərəfə çəkilən hündürlükdür. Sonra hündürlük de apofem arasındaki bucak fidir. Bu bucak da olsun fi bucağı. Piramidanın həcmini istəyir. Piramidanın həcmi bilirik ki 3'de 1 S oturacak vurulsun. H. Buradan V bərabərdir. 3'de 1 oturacaqdaki figur kvadratdır. Sahəsi elədir. A kvadrat vurulsun H. Diqqət etsə görərik ki cavablarda hündürlüklə və bucağın kotangensinin ifadəsi ilə bağlı düstur verib. O zaman burada A kvadratı H-dan ifadə edək. A kvadrat bərabərdir. A bərabərdir. Daha doğrusu ilk öncə burada bu məsafə oturacaqdakı fiqurun daxilinə çəkilmiş çevrənin radiusuna bərabərdir. Yəni bura olacaq A bölünsün 2. A bölünsün 2. Biz buradan tangens fini tapsaq, tangens fi bərabərdir. A bölünsün 2, bölünsün h. Buradan tangens fi bərabər olacaq. Tangens fi bərabərdir. A bölünsün 2h. Buradan da A bərabərdir. 2h vurulsun tangens fi. Aha, bunu tapdıq. A'nı H'dan ifadə etdik. Tangens fi. Burada da V bərabərdir. 3'de 1 vurulsun. A kvadrat. A'nın da qiyməti yerinə yazaq. 2H vurulsun. Tangens fi. Kvadratı vurulsun H. Bu da bərabərdir. 3'de 1 vurulsun. 2H'ın kvadratı 4H kvadrat. Vurulsun tangens kvadrat. Fi vurulsun H. Buradan da V bərabərdir. 3'de 4. Yekun olaraq H kvadrat vurulsun H. H kub vurulsun tangens kvadrat fi. Doğru cevap Y variantı. Sonra diğer suala bakalım. İkinci sualda A ve B çoxluqları için A'daki elementlerin sayı A birleşme B. Daha doğrusu A birleşme B çoxluğundaki olan elementlerin sayı 20 verilib. Kəsişmədəki elementlerin sayı lazımdır bize. Elementlerin özünü verib 3, 5, 7, 9, 11. Bunları da saysaq görürük ki burada da 5 element var. Bizdən A'nın B'ye fərqi plus B'nin A'ya fərqini istəyir. Venn diagramı üzerinde təsvir etsək. Kəsişmədə 5 tane element var. A'nın B'ye fərqi olsun X, B'nin A'ya fərqi olsun Y. X plus Y plus 5 bərabərdir. Birləşməyə, yəni 20 tane elementə. X plus Y də bərabərdir. 20 çıxılsın 5, 15. Doğru cevap B variantı. Sonra 3-cü suala baxaq. 3-cü sualda sadə bir tənişlər sisteminə aid sualdır. Tənişlər sistemini təkrar götürmürəm. Burada deməli necə edirik? İkinci tənişdə x kvadrat 3xy yazıram. 2xy plus xy. Plus y kvadrat bərabərdir 11. Buradan x kvadrat plus 2xy plus y kvadrat. Bunu bir yerdə yazsaq. Plus xy bərabərdir 11. Bu ifadə x plus y'in kvadratının asılışıdır. Bərabərdir 11. X plus y'in də qiymətini verib bizə 3. 3'ün kvadratı plus xy bərabərdir 11. 2 plus xy bərabərdir 11. Daha doğrusu 2 cavab deyir burada. 3'ün kvadratı 9 plus xy bərabərdir 11'ə. Xy də bərabərdir. Yəni x vur y də bu hasilə bərabər olacaq. 11 çıxsın 9. 2. Doğru cavab D variantı. Sonra digər suala baxaq. 4-cü sualda. AB parçasında kəsilməz fx funksiyasının törəməsinin qrafikini əsasən fx funksiyasının ekstremum nöqtələrini tapaq. Əgər bizə burada funksiyanın qrafiki versəydi, bunun minimum nöqtələrini deyər, minimum maksimum nöqtələrini götürərdik. Tutaq ki, deyərdik, bir dəqiqə bunu aşağı sürüşdürək biraz. Funksiyanın qrafikini versəydi, biz burada götürərdik. Minimum, maksimum bu nöqtələri sayardıq. Amma bizdən burada funksiyanın qrafikini verməyib, törəmənin qrafikini verib. O zaman ekstremum nöqtələri olacaq. Bunun x ile kəsişdiyi nöqtələr. Bu nöqtələr. Bunların da sayı 3'dür. Sonra digər suala baxaq. 5-ci sualda A ve B həqiqət ədədləri üçün hansı şərt ödənilmişdə Z bərabərdir? A minus 3 plus B minus 3 vurulsun i. Kompleks ədədin argumenti pi böl 2'ye bərabərdir. Burada bilirik ki, kosinus fi bərabərdir. Yəni, kosinus pi bölü 2 bərabərdir. A bölünsün, yəni bu həqiqi isə
A minus 3 bölünsün modul z. Buna beraberdir. Kosinüs alfa pi bölü 2'de de 90 derecede kosinüs demeli 0 alır. A minus 3 bölünsün modul z beraberdir 0'a. Buradan da A minus 3 beraber oldu 0'a. A da beraber olmalı 3'e. A'nın kıymetini teyin ettik. Diğer taraftan da sinüs fi yani sinüs pi bölü 2 beraber olmalıdır. Beraber olmalıdır. B minus 3 B minus 3 bölünsün modul z. Modul z'de burada dikkat etseniz A'nın yerine 3 koysak hakiki hisse oldu 0. Olacak B minus 3. Yani hayali hisse de B minus 3 olacak. Demeli. Bir dakika onu yazacağım. Sinüs pi bölü 2'nin kıymeti 1 beraberdir. B minus 3 bölünsün modul z'de kökün altında 0'ın kvadratı plus B minus 3'ün kvadratı. Ya bunu birbaşa yazsak. B minus 3'ün kvadratı. Buradan da 1 beraberdir. B minus 3 bölünsün modulda B minus 3. Bu ifade yani B minus 3 modulda beraberdir B minus 3'e. Bu beraberliği hangi kıymet aralığında ödenir? B minus 3 sıfırdan büyük olanda. B de büyüktür 3'ten. Doğru cevap bu şekilde. Demeli A'nın kıymetini taptık 3. B'ni taptık 3'ten büyük. Cevap C variantı. 5'te C variantı. Diğer suala bakalım. 6. sualda. Ümid edirəm bunu başa düşdünüz. Burada deməli ne inədik? Kompleks ədədi vermişdi. Argumenti verib pi bölü 2 bucağı. Kosinus pi bölü 2 həqiqi hissə bölünsün modulu. Tapdıq buradan. A'nı tapdıq. Əsas məsələ burada B'ni tapmaqdır. A rahatdır. Burada da B sinüs 90 dərəcədə 1'dir. B minus 3 bölünsün. Burada modulu necə tapdıq? Burası 0'dır. Diğer hayali hissəsi de B minus 3'dür. Modulda bunların kök altı kvadratları cəmidir. Oradan tapırıq da buradan modulda çıxartdıq kökdən ifadəni. Bu şart ödənməsi üçün, bu şart ödənməsi üçün. B minus 3 də böyük olmalıdır sıfırdan. Bu qədər. Sonra 6-cı suala baxaq. Bərabər istəyirlər sistemini həll edin. Hər bir aylıqda həll edək, sonra həllərin kəsişməsini götürməliyik. X kvadrat çıxılsın 9x plus 20 böyüdür sıfırdan. Burada birbaşa ilə köklərini yazaq. Köklər cəmi 9, cəmi 9 hasılı 20 eləyən ədədlər. X1 4-dür, deməli X2 də 5-dir. Aha, bunu interval üsulundan da, yəni elə buruqları ayıraq X minus 4. X minus 5 böyüdü 0'dan 4, 5 aralık. Demeli bu intervallar ayrıldı. Qiymətlər verib işarəsini təyin etsək. Demeli 5'den böyük qiymət versək. Müsbət, mənfi, müsbət. Qiymətləri oldu. Demeli mənfi sonsuzluqdan 4'e birləşir. 5 müsbət sonsuzluq. Birincinin həlli bu oldu. İkinci bərabərsinin həlli isə. İkinci bərabərsinin həlli nədir? X çıxılsın 7 kiçidir 0'dan. Burada da x kiçidir 7'den. Bunda həllər çoxluğu oldu. Mənfi sonsuzluqdan 7'ye kadar. Ve bunların kəsişməsini yazsaq. Deməli, bir həllimiz 4'dan kiçidir. Digər həllimiz 5'dan böyük. Aha, 4'dan kiçik, 5'dan böyük. Ve ikinci de ise bize mənfi sonsuzluqdan 7. Yani bu beraber birinci aldığımız cevabı ikinciyle kəsişdiririk. Diğer de mənfi sonsuzluqdan 7'ye kadar. Mənfi sonsuzluğundan 7'ye kadar. Bu kəsişmə oldu deməli. Kəsişmə oldu bu hissə. Bir de bu hissə. Bunu da yazsaq. Mənfi sonsuzluğundan 4'e birləşib 5-7 aralığı. Bu şəkildə. Doğru cevap C variantı. Sonra diğer suala baxaq. 7-ci sualda sinüs x minus kök altında 3 kosinüs x. Bərabər 0'a. Bunun her tarafını 2'ye bölsək. Neden bilirik 2'ye bölmək lazımdır? Çünkü bax, belə bir qayda deyim size. Bunun əmsalı 1'dir de. Bunu hansı ədədə bölməlisiniz? Kökün altında 1'in kvadratı plus kök 3'ün kvadratı. Yəni kökün altında 4 2'ye bölməlisiniz. Bu suallarda bu qaydadan istifadə edib tapırıq. Deməli her tarafını dedi ki 2'ye bölmək lazımdır. 2'də 1 sinus x minus kök 3 bölünsün 2 kosinus x. Bərabər 0'a. Burada 2'də 1 kosinus 2'də 1'i kosinus 60 daha aha kosinus 60 dərəcədə alır. Radianla yazaq pi bölünsün 3 sinus x. Minus kök 3 bölü 2'ni isə sinus 60 dərəcədə alır. Pi bölünsün 3 kosinus x. Aha, bunu biz hansı ifadəyə gətirdik? Sinus alfa kosinus beta minus sinus beta kosinus alfa. Bu sinus x minus pi bölü 3'ün asılışıdır.
Beraber de sıfıra. Buradan da x minus pi bölü 3 sinüs, sıfır, sinüs alfa sıfırı bilirce pi de alır. Yani pi k'da halde olacak pi k. Buradan da x beraberdir. Pi bölünsün 3 plus pi k. Doğru cevap D variantı. Sonra diğer sola bakalım. 8. sualda silindirin oturacağının radyusu 3 defa azalanda, hündürlüğü ise 3 defa arttıkta həcmi necə dəyişər? Silindirin həcmi, yəni silindirin həcmi burada deməli S oturacaq vurulsun H'dır. S oturacaq vurulsun H. Oturacaqdakı da figur dairədir. Pi r kvadrat vurulsun H. Bizə nə deyir? Deyir ki, həcmi silindir radyusunu 3 defa azaltdıqda radyusu 3 defa azaltsaq yəni olacaq pi bölünsün r böl 3'ün kvadratı. Hündürlüğü isə 3 defa artırsaq. Yəni 3H. Bu da elədir. Deməli pi vurulsun r'in kvadratı böl 9 vurulsun 3H. İxtisar olunsa geçin olaraq bu şəkildə aldıq yeni düsturu. Pi vurulsun. Burada əmsalı qarşıya çıxardıq. Yəni burada 3 qalmışdı. 3'də 1 vurulsun pi r kvadrat H. Əvvəl pi r kvadrat H idi. Sonra isə oldu 3'də 1 pi r kvadrat H. Bu da nə deməkdir? 3 defa azalar. Doğru cevap B variantı. Sonra diğer suallara bakalım. 9. sualda. 9 üstü x minus 2 minus 30 vurulsun. 3 üstü x minus 2 plus 81 beraberdir 0'a. Burada 9'u yazıram. 3 üstü 2 vurulsun x minus 2 minus 30 vurulsun. 3 üstü x minus 2 plus 81 beraberdir 0'a. Buradan 3 üstü x minus 2'ye bir tane t desek. Deməli bu ifade ne oldu? Oldu t kvadrat oldu mu? T kvadrat çıxılsın 30t plus 81 beraberdir 0'a. Aha burada t1 plus t2'nin cəmi. V terimini istifadə etsək t1 plus t2 30'du. T1 vur t2 isə 81. Bu da asanlıqla görsən ki t1 27'dir. T2 isə 3'dür. Aha. Biz de deməli 3 nəyə əvəz etmişdik t ilə? 3 üstü. 3 üstü x minus 2 bir defa oldu 27. 3 üstü x minus 2 bir defa oldu 3. 3 üstü x minus 2 27'ni yazacağım 3'ün kubu. Buradan da x minus 2 beraberdir 3'e. X de beraberdir 5'e. X'in bir kıymetini tapdıq. Diğer taraftan da 3 üstü x minus 2 beraberdir 3 üstü 1'e. Buradan da x minus 2 beraberdir 1'e. X de beraberdir 1 plus 2 5'e. Daha doğrusu 3'e. 1 plus 2, 3'e. Bizden bunların hasılını istəyir. 5 vurulsun, 3 beraberdir. 15. Doğru cevap B variantı. Sonra diğer suala baxaq. 10. sual. Sadə limit sualı. Deməli, funksiyanın limitini verib, limiti hesablayaq. Burada x'i qiymətini yerine koyuruq. 3 vurulsun, 2'nin kvadratı. Çıxılsın, 2 vurulsun, 2. Beraberdir. 3 vurulsun, 4. Çıxılsın, 4. 8. Limitdən tam sadə bir sual düşüb. Sonra diğer suala baxaq. 11. sualda. İnteqralda. Həmçinin sadə sual düşüb. 1'dən 2'ye. Sərhəd 1'dən 2'yədir. X kvadrat çıxılsın. 1 bölünsün. X plus 1. Dx. Aha. Əvvəlcə bu integralı funksiyanın ibtidai funksiyasını tapaq. Burada deməli. Yo, əvvəlcə gəlin bunu sadələşdirək. Sadələşdirək. Sərhəd 1'dən 2'ye. X kvadrat minus 1. Bunun aslı nədir? X minus 1. X plus 1. Bölünsün X plus 1. Dx. X plus 1'e ixtisar etsə burada qalacaq. Deməli, sərhəd 1'dən 2'ye. X minus 1. Dx. Bunun da ibtidai funksiyası oldu. Deməli, x'in ibtidai funksiyası olacaq. X kvadrat bölünsün 2. Qüvvətin üstünə 1 gəlirik. Yəni 1 üstünə 1, 2. Bölürük. Həmin qüvvətə 2'ye bölürük. Bölürük 2'ye. X kvadrat bölünsün 2'nin törəməsi x eləyir. Çıxılsın x. Mənfi 1'in də törəməsi mənfi x. Aha. Sərhəd də 1'dən 2'ye. Əvvəlcə 2'nin qiyməti 2'ni verərək deməli. Necə yazırıq bunu da? Deməli bu funksiyaya əvvəlcə 2'nin qiymətini veririk. X 2 olanı tapırıq. 2-də 2'nin kvadratı minus 2 çıxılsın. 1, 1'in kvadratı bölünsün 2 çıxılsın 1. Bunu hesablayıb cavabı tapırıq. Burada da deməli 2'nin kvadratı bölünsün 2. 4 bölünsün 2. 2 çıxılsın 2. Çıxılsın. 2-də 1'dən də 1 çıxsaq elədi mənfi 2-də 1. 2 çıxı 2 sıfıra getdi. Bu da elədi müsbət 2-də 1. Yəni 0,5. Doğru cevap Y variantı. Sonra 12-ci suala baxaq. 12-ci sualda silsiləyə də aid tam sadə bir sual. Aynı ədədi silsiləsində A1-i bərabər 15 verib, D-ni bərabər 4 verib, A6-nı tapaq.
6. hadde tapaq. 6. hadde bərabərdir A1 plus M-1. Yəni 5D. Qiymətdən yerinə qoyub hesablayaq. 15 plus 5 vur 4. Bu da elədi 35. Doğru cavab C variantı. Sonra 13. suala baxırıq. 13. sualda deməli bunları bir qrupla necə qruplaşdıraq? Qruplara ayırma daha sadə olsun. Baxın burada mən indi bu misal təkrar götürmürəm. Yəni misal olsun burada rahat görsənir. Deməli burada eyni əmsalları bir yerə yığıram. Bax diqqətlə baxaq. Eyni əmsalları bir yerə yığıram. Yəni 3a kvadrat, 3a kvadrat plus 3ab. Sonra 6'lar, əmsalı 6 olanları bir yerə yığıram. 6a kvadrat b plus 6ab kvadrat. Əmsalı 9 olanları da bir yerə yığıram. 9, yəni bir yerdə yazıram. 9a kub b kvadrat plus 9a kvadrat b kub. Aha. İndi burada nə edirik? Orta vuruq nədir burada? 3a. Birincidə 3a-nı çıxartacaq çölə. Qaldı a plus b. Əla. İkincidə 6ab-ni çıxartacaq çölə. Nə qaldı? 6ab çıxartsaq qaldı a plus b. Plus. Üçüncüdə isə 9a kvadrat b kvadratı çıxartsaq çölə qaldı a plus b. A plus b. Bu da bərabərdir. Ümumi olaraq burada hər birində ortaq vuruq a plus b-dir. A plus b-ni çıxardıram çölə. Qaldı 3a plus 6ab plus 9a kvadrat b kvadrat. Görürük burada yenə də, bu ifadədə yenə də orta vuruq vardı. Orta vuruq orada nədir? 3a-dır. 3a-nı da çölə çıxartsaq. 3a-nı lap başda yazıram. 3a, əvvəldə yazıram. 3a, a plus b. Bax, burada biz 3a-nı çıxartmışıq. Diqqətimizdə olsun. Qaldı 1 plus 2b plus 3ab kvadrat. Bu şəkildə. Doğru cavab. 3a vurulsun a plus b, vurulsun 1 plus 2b plus 3ab'nin kvadratı. Y variant. Sonra digər suala baxaq. 14. sualda təliyin 2 bərabər kökün olması üçün p parametrinin ala biləcəyi qiymətləri cəmini tapaq. Deməli burada kvadrat təliyində a-sı 1-dir. A 1-dir. B-si 3p-dir. 3p-dir. C-si isə p kvadrat plus 10p minus 5-dir. Təliyin 2 bərabər kökü olması üçün diskriminant bərabərdir 0 olmalı. D bərabər 0 olmalı. Buradan da D bərabərdir B kvadrat 3P'nin kvadratı. Minus 4AS 4 vurulsun 1 vurulsun S. P kvadrat plus 10P minus 5. Baxın bu 0'a bərabər olmalıdır. 0'a bərabərdir. Buradan da 3P kvadrat elədi 9P kvadrat. Minus 4P kvadrat. Minus 40 plus 20. Daha doğrusu minus 40P plus 20 bərabərdir 0'a. 9p kvadrat 4p kvadrat etdi 5p kvadrat. Minus 40p plus 20 bərabərdir 0. Burada da p-nin ala biləcəyi qiymətlər cəmi p-nin də ala biləcəyi. İndi hər tərəfin 5-ə bölək. P kvadrat çıxılsın 8p plus 4 bərabərdir 0. P-nin ala biləcəyi qiymətlər cəmi də p1 plus p2 vyet teoreminə əsasən edər. İkinci həddin əksi. Mənfi 8-in əksi müsbət 8. Doğru cavab 14-də B variantı. Sonra digər suala baxaq. 15-ci sualda. Aha, ehtimal sualdır, maraqlı bir sual. Rövşənin və Akifin də aralarında olduğu 7 nəfərdən təsadüfi seçilən 4 nəfər arasında Rövşənin və Akifin olma ehtimalı. Əvvəlcə mümkün hallar tapaq burada, mümkün hal. Mümkün hal necə tapırıq? 7 nəfərin içindən 4 nəfər seçməliyik. Yəni burada mümkün halların sayı oldu kombinizon 7-dən 4-ə. 7 nəfərdən təsadüfən seçilən 4 nəfərin arasından biz Rövşənin və Akifin olması ehtimalını tapacağıq. Yəni 7 nəfərdən 4 nəfərlik qrup düzəldilib. Burada da kombinizon 7-dən 4-ə edədi 7 faktorial bölünsün. 4 faktorial vurulsun 7 minus 4. 3 faktorial. İxtisar etsək burada qalacaq. Deməli yuxarıda qaldı 5 vurulsun 6 vurulsun 7. Aşağıda da oldu 3 faktorialın da qiyməti 1 vur 2 vur 3. Yəni 6-dır. İxtisar getsə bunlar qaldı 5 vur 7 35. Mümkün halların sayı oldu 35. Bəs əlverişli hallar? Əlverişli hallarda aha. Təsadüfi seçilən 4 nəfər arasında Rövşən və Akifin olması ehtimalı. Deməli, Rövşənlə Akif artıq seçilib. Yəni, Rövşən, bu 4 nəfərin içində Rövşən Akif olması ehtimalını istəyir bizdən. Deməli, biri, tutaq ki, həmin 4 nəfərdən biri Rövşəndir, digəri Akifdir. Artıq biz digər ikisini seçməliyik. Yəni, digər, tutaq ki, x1, x2-ni seçməliyik. Deməli, burada da indi kombinizon, kombinizon. Deməli, 7 nəfərdən ikisi məlumdur, Rövşən, Akif.
Həmin diğer kalan 5 nəfərdən de, diğer kalan 5 nəfərdən de bu 2 nəfəri, diğer 2 nəfəri seçəcəyik. Kombinizon 5'dən 2. Əlverişli halda olacaq bu. 5 faktoriyal bölünsün, 2 faktoriyal vurulsun, 5 çıxılsın 2. 3 faktoriyal. Burada ixtisara etsək 5 faktoriyal. Yəni ixtisara getsin de buradan 3 faktoriyal vurulsun, 4 vurulsun, 5 bölünsün, 2 faktoriyal da 2'dir. 4 vur 5, 20'ni de 2'ye bölsək 10. Əlverişli halların sayı da oldu 10. Ehtimal da oldu. P ehtimal da bərabərdir. B ehtimal da bərabər olacaq. 10 bölünsün 35. Yuxarıda mümkün olan 35 tapmışdıq. Əlverişli halları da 10. Ehtimal da oldu 10 böl 35. 5'e ixtisar etsək 2 böl 7. Doğru cevap A variantı. Sonra diğer suala baxaq. 16. sualda. Müstəvi ilə 60 dərəcəli bucaq əmələ gətirəm. 60 dərəcəli bucaq əmələ gətirəm. Malin uzunluğu 8 santimetrdir. Malin uzunluğu 8 santimetrdir. 60 dərəcəli bucaq əmələ gətirir. Bu bucaq 60 dərəcədir. Malin müstəvi üzərindəki proyeksiyası. Bu bucaq da 30 dərəcədir. Malin müstəvi üzərindəki proyeksiyası bu x'dir. X da 30 dərəcəli bucaq qarşısında duran katet hipotenuzun yarısına bərabərdir. 8 bölü 2, 4. Doğru cavab C variantı. Sonra digər suala baxaq. 17-ci sualda. Kotangens alfa 7 olarsa sinüs 2 alfanı tapın. Aha, burada ne eləyə bilərik? Deməli, kotangens alfanı verib 7. Bizdən sinüs 2 alfanı soruşur. Sinüs 2 alfa. Sinüs 2 alfa da nədir? 2 vurulsun sinüs alfa, kosinüs alfa. Bizdən bunu soruşur. İndi burada necə tapa bilərsiniz? 1 plus, deməli, 1 plus kotangens kvadrat alfa bərabərdir. 1 bölünsün sinüs kvadrat alfa. Buradan da gedib tapa bilərsiniz. Sinüsü taparsınız, kosinüsü taparsınız. Gətirib burada hesablayarsınız. Və yaxud daha rahatı, daha rahat bunu necə eləyə bilərsiniz? Düz bucaqlı üst bucaq qaydası ilə. Kotangens alfa 7'dir. Kotangens alfa nədir? Bitişik katetin qarşı katetə nisbəti. Yəni bura 7, bura alfadırsa, bura 7 olacaq, bura 1. Pifaqor teoremini əsasən buranı da tapa bilərik, hipotenuzu da tapa bilərik. Kök altı 7'nin kvadratı plus 1'in kvadratı. Yəni kök altı 50. Aha, bunu tapdıq. Sinus alfa burada nəyə bərabərdir? Sinus alfa burada bərabərdir. Qarşı katet bölünsün hipotenuz. 1 böl kök altı 50. Kosinus alfa nəyə bərabərdir? Bitişik katet bölünsün hipotenuz. 7 böl kök altı 50. Aha, biz de buradan sinus 2 alfanı istəyir. Yuxarıda qeyd etdiyimiz kimi sinus 2 alfa. Sinus 2 alfa bərabərdir 2 sinus alfa kosinus alfa. Yəni 2 vurulsun sinus alfanın qiyməti 1 böl kök 50'dir. Kosinus alfanın qiyməti 7 bölünsün kök altı 50'dir. Aha. 2 vurulsun 1 vurulsun 7 14 bölünsün kök altı 50'nin kök altı 50'ye vursaq edər. Kök altı 50'nin kvadratı bundan da 50 çıxar. Bu da bərabərdir. Hər tərəfini 2'ye vursaq %28. Onluq kəsirdən yazsaq 0'dan %28. Doğru cavab C variantı. Bu şəkildə. Sonra 18-ci suala baxaq. 18-ci sualda şəkil seçək. Düz bucaqlı 3 bucaqdır 90 dərəcə. Bu bucaq B, S bucağı 90 dərəcədir. M nöqtəsi. Diğer tərəfdən de bu şəkildədir şəkil. A, D, N. A, S, M ve M, S, D 3 bucağında. A bucağı 40 dərəcə. Deməli burada A bucağı 40 dərəcədir. A bucağı 40 dərəcə. B bucağını verib 30 dərəcə. B bucağı 30 dərəcə. S 90'dır. 90 dərəcə. M, D, N'i tapaq bu bucağı. Çox basit sual. Deməli buradan əvvəlcə baxırıq M, B, S bucağına. E, 3 bucağına M, B, S 3 bucağına baxırıq. 30, 6, 90. Diğer bucağı da 60 dərəcədir. 60 dərəcə. Aha. Buradan 60'dırsa bu bucağda oldu 120 dərəcə. 120, 120, 40. Burada oldu 20 dərəcə. A, M, D de. Cəmləri 180 dərəcə olsun deyə. Burada bu bucaq oldu 20 dərəcə. 20'dirsə bunun qonşusu da olacaq. Yəni M, D, N. Soruşulan bucaq. X bucağı da olacaq. 180 çıxı 20. 160 dərəcə. 160. Doğru cavab 160. Bu şəkildə. Sonra diğer suala baxaq. Aha, sadələşdirmədir. Deməli, bunu əlavə olaraq köçürtmürəm. Burada orta məxrəci gətirsək. A minus B, A plus B. A minus B vurulsun. A plus B. Orta məxrəc. Sürətdəki ifadə. A minus B'nin kvadratı olacaq belə. A minus B'nin kvadratı çıxılsın. A plus B'nin kvadratı.
Bölen adet birleşici tersine vurulur. Vurulsun a kvadrat minus b kvadrat. Bölünsün ab. A minus b vurulsun a plus b ile a kvadrat çıksın b kvadratta da. Bunlar ihtisac etti. Beraber oldu. Bunları bir bir atsa da bilər heç. Veya istəyirsə deməli kvadratları fərqinə istifadə edib yaza da bilərik. Yazarıq a çıxılsın b çıxılsın. A plus b bir dəfə çıxırıq bir dəfə də topluyuruq. A çıxılsın b plus a plus b. Bölünsün a b. Buradan da sadeleştirirsek A çıxılsın B çıx A çıx B vurulsun 2A bölünsün AB. Bu da beraberdir. Buradan da deməli A'lar sıfıra tamamlandı. Mənfi B çıx B. Mənfi 2B. Mənfi 2B çıx vurulsun 2A bölünsün A vur B. İxtisarları yaparsak mənfi 2 vur 2. Mənfi 4. Doğru cevap D variantı. Sonra 20. suala baxaq. ABS üst bucağında deməli S düz bucaq 90 dərəcədir. Daxilində çevrə seçilib. Əvvəlcə çevrəni seçək. Bir dəqiqə. Düz bucaqlı üst bucaqdır bu. S bucağı 90 dərəcə. Burada olsun A, B. A, B-ni verib hipotenuzu verib bizə. S tərəfi olsun. 13 verib bizə bunu. Üst bucağın daxilində seçilmiş çevrənin radiusunu. Radiusu 2 cm olarsa. Deməli, R bərabərdir. 2 cm olarsa. Üst bucağın sahəsini tapaq. Aha, bilirik ki, kiçik R bərabərdir. A plus. İndi buralar olsun. Bura olsun A, burada olsun B. A plus B çıxılsın. S bölünsün 2. Buradan da R'i bizə verib 2. A plus B çıxılsın. S'ni de verip bize 13 bölünsün 2. Buradan 4 beraberdir. A plus B minus 13'e. A plus B de buradan beraberdir 17'ye. A plus B 17'dir. Perimetre ne olacak bunun? Perimetre tapaq. Diyeceğim ne göre perimetre tapıra. Perimetre beraberdir. A plus B plus S. A plus B'nin kıymeti 17. Bu da 13'tür. 17 plus 13. Perimetre oldu 30. Biz de bilirik ki çox bucaqlı da saha beraberdir. Yarım perimetre. Yani dedi ki P bölünsün. Vurulsun R bölünsün 2. Yani P bölü 2. Bir de birbaşa yazdım da P bölü 2 yazdım yarım perimetre. Burada da P'nin kıymeti 30 vurulsun R. R 2'di bölü 2. Saha oldu 30'a. Bu şekilde. Sonra 20'nin sola bakalım. Aha. Trapeziye verip bize. Bir dakika bu xatı düz seçək. Aha. A, B, S, D. B'de diagonal. Burada B bucağı S bucağına beraberdir. B S'ni 2 verib. A, D'ni 8 verib. Bizden bu diagonalı istəyir. B'de X istəyir. Her qaydanı bilirsiniz. Burada X kvadrat beraberdir. 2 vur 8'e. X kvadrat beraberdir 16. X de beraberdir 4'e. Daha tez yaza bilərsiniz bu şəkildə. Amma bu qayda hardan gəlir? Yəni bu da oxşarlıqdan gəlir. Yəni burada əgər bu bucaqlar bərabərdirsə, diaqonalın kvadratı ortacaqların hasilinə bərabərdir. Bu da hardan gəlir? Və oxşarlığı görək burada. Oxşarlıq daha doğrusu özü deyil, deyil. ABD üç bucağı oxşardır. DS B üç bucağına. Aha. Bu bucaqlar bərabərdir. Bu bucaqlar bərabərdir. Yəni bu qaydada oxşarlıq bu iki üç bucaq oxşar olandadır. Oxşar olmayanda onu deyə bilmərik. Aha, burada da deməli necə edirik? Bu bucaqlar bərabərdir. Bura olsun alfa, alfa. Diğer tərəfdən de bu bucağla da bu bucaq daxili çarpaz bucaqlardır. Burada beta, beta deyək. Diğer yerde kalan bucaq da olsun gamma. Gamma bucağı. Bu bucaq da olsun gamma. Aha, burada deməli alfanın karşısındakı birinci bu üç bucaqdan başlayaq. Alfanın karşısındakı tərəfin, yəni x'in alfanın karşısındakı 8'e nisbəti. Alfanın karşısındaki 8'e nisbəti. Diğer tərəfdən də gammanın karşısındakı deməli gammanın karşısındakı 2'nin gammanın karşısındakı x'e nisbəti. Aha, buradan da görürsünüz ki x kvadrat bərabərdir. 2 vur 8. 16 x də bərabərdir 4'e. Bu şəkildə. Doğru cevap A variantı.
Sonra diğer suala bakalım. 22. sualda turist şirketi 8 nəfərlik bələdçi heyətindən 3 nəfəri Şuşaya, sonra isə qalanlarını 2 nəfəri Qəbələyə göndərmək üçün neçə üsulla seçim edə bilər? Əvvəlcə 8 nəfərdən 3 nəfər seçəcək. Kombinizon 8-dən 3. Deməli 3 nəfərini artıq Şuşaya göndərdi. Sonra isə 5 nəfər qaldı. 5 nəfərdən də ikisini Qəbələyə göndərdi. Kombinizon 5-dən 2. Bu hasılı tapaq. 8 faktorial bölünsün. 8 minus 3. 5 faktorial vurulsun. 3 faktorial. Vurulsun. 5 faktorial bölünsün. 5 minus 2. 3 faktorial vurulsun. 2 faktorial. Sadeleştirelim bunu. 8 faktorialla 5 faktorial ixtisar etsək. Yuxarıda qaldı deməli. 6 vur, 7 vurulsun, 8 bölünsün. 3 faktorialın da qiymətini ve birbaşa 6'ını yazıram. Vurulsun. 5 faktorialla 3 faktorial, daha doğrusu. 5 faktorialla 3 faktorial ixtisar etsək. Yuxarıda qalacaq. 5 faktorial yani yazırıq. 4 3 faktorial vurulsun. 4 vur 5. Orada 3 faktorial ixtisar getdi. Qalır 4 vur 5 bölünsün. 2 faktorialın da qiyməti 2'dir. Biraz da sadeleştirək. 6'lar da getdi. Sonra 2 ilə 4 ixtisar apara 2 qaldı. 7 vur 8 56. 56 burada 10 eləyir. 56'ını da 10'a vursaq olacaq 560. 560 üsulla seçə bilər 8 nəfəri. Aha. 22'de C variantı. Sonra 23. suala baxaq. Düz bucağının diagonalları arasındaki bucaqlardan biri 120 dərəcədir. Bu bucaq 120 dərəcədir. Diğer bucaq da oldu 60 dərəcə. Görə bizdən nə soruşur? Bucaqlardan biri 120 dərəcədir. Diagonalı 24 olarsa, aha, 1, 2, düz bucağının diagonalları kəsişir. Diagonalları bir nöqtədə kəsişir və kəsişmə nöqtəsində yarıya bölünür. 24 isə burada 12'dir, burada 12. Diğer de həmçinin 12, 12. Aha, burada görürük ki, bərabər canlı üst bucaq alındı burada. 60'dır, diğer bucaqlarda bərabərdir. Aha, bura x desək, 2x bərabərdir. 180 çıx 60, 120'ye x də bərabərdir 60. Aha, deməli buradan bu bucaqlarda tapdıq 60 dərəcə, 60 dərəcə. Gördük ki, burada bərabər canlı 3 bucaq əmələ gəldi. Deməli burada bu. Bu tərəflər bərabərdir. Bərabər canlı 3 bucaq əmələ gəldi. İki tərəfdə ilə 12'ye bərabərdir. Sonra 24-cü suala baxaq. 24-cü sualda natural ədədləri A və B ədədləri üçün A bölünsün B bərabərdir 3'e. Deməli A bərabərdir 3B'ye. Bunu bildik. Əçob AB'ni verib 75. Deməli Əçob AB. Əçob. A'nın yerine 3B yazıram. 3B. Bunu verib 75. Bilirik ki Əçobda bölünən götürülür. Yəni burada Əçob olacaq 3B. 3B bərabərdir 75. Aha burada B'ni tapdıq. B'ni tapdıq. 25. A'mız da elə 3B idi. A da 3B idi. A da 75'ti. Bizden soruşur EBOB A 75, B de 25. Bu ifadenin EBOB'u demeli. 75 ile 25'in EBOB'u neyse edilir? 25. Basit bir sual. 25. suala bakalım. 25. sual. Aha. Nispeten maraqlı sualdır. Burada ne edirik? Demeli. Gəlin əvvəlcə bu ifadəni biraz sadeləşdirək. 4 a kvadrat plus 9. Sadeləşdirək deyəndə bizə lazım olan şəkildə bunu gruplaşdıraq. 9b kvadrat bərabərdir 13ab. Deməli, burada görürük loqaritmada 2a plus 3b var. Buna uyğunlaşdırmalıyıq. Deməli, burada nə edirik? Hər tərəfin üzərinə, deməli, bunu nə yazmalıyıq? 2a plus 3b'nin kvadratını buradan 2a plus 3b'nin kvadratını düzəltməliyik. 2a plus 3b'nin kvadratı olması üçün, bax, 2a plus 3b'nin kvadratı, burada 2a'nın kvadratı 4a kvadrat, plus 3b'nin kvadratı 9b kvadrat, plus deməli olacaq. 2 vurulsun 2a plus 3b. Deməli plus 12ab əlavə olundu. Ona görə də çıxmalıyıq. Çıxmalıyıq 12ab. Bərabərdir 13ab. Elə bil ki, belə deyək də, baxın bu ifadəyə. 4a, bu 2a plus 3b'nin kvadratı olması üçün 4a kvadrat plus 9b kvadrata üzərinə 12ab gəldim. Sonra 12ab çıxdım. Yəni üzərinə 0 gəldi. Bərabərdir 13ab. Bu ifadə etdi 2a plus 3b'nin kvadratı minus 12ab bərabərdir 13ab'ye. Buradan da 2a plus 3b'nin kvadratı bərabərdir 25ab. Əl. Bu şəkildə. İndi bizə görə nə istəyir bizdən? Burada bu ifadədə, yəni bunu yazıram LC. 2 bilir ki, 2a plus 3b'nin qüvvətinə qalxacaq. 2a plus 3b'nin qüvvətinə qalxacaq. Kvadratı olacaq. Minus LC 25 bölünsün 5 LCAB. Aha, burada bayaq tapdıq ki 2A plus 3B'nin kvadratı 25AB'dir. O zaman yerine koysaq yazıram LC 25AB çıxılsın LC
25 bölünsün. 5 vurulsun LCAB. Bu da beraberdir. Bilir iki çıxılanda bölünür. LC 25 AB'ni 25'e bölsək. Yazaq da elə bunu bura. 25 AB bölünsün 25. Bölünsün 5 vurulsun LCAB. Bu da beraberdir. 25'ler ixtisar etsək qaldı. LC 25 LCAB bölünsün 5 LCAB. Bunları ixtisar etsək qaldı deməli 5'de 1. Sürətdə 1, məxrəcdə 5. Onun kəsrini ifadə etsək 0 tam onda 2. Bu şəkildə. Sonra diğer suala baxaq. 26. sualdan. Nöqtəsi vahid çevrənin üzerinde olarsa M'in qiymətini, qiymətləri cəmini tapın. Vahid çevrə bilir ki, vahid çevrə nədir? Mərkəzi koordinat başlanğıcında radiusu 1'e beraber olan çevrədir. Tənliyi x² plus y² beraberdir. Deməli 1. Bu şəklində olur. Radiusu 1'e beraber olan çevrədir. Deməli A nöqtəsi bunun üzerindədirsə, deməli x'ı, yəni A'nın koordinatları bu tənliyi ödəməlidir. Nöqtənin x'ı, yəni m-4'ün kvadratı plus y'in də qiyməti m-5'in kvadratı bərabərdir 1 olmalı. Aha, devam edirik. M'i burada tapaq. M burada el asanlığında birbaşa görünür ki 4 ile 5'dir, ama yine de həll edək. M-4'ün kvadratını atsaq m kvadrat minus 8 m plus 16 plus m kvadrat minus 20 minus 10 plus 25. Daha doğrusu minus 10 m. Plus 25 beraberdir 1'e. Buradan m kvadrat m kvadrat etdi. 2m kvadrat. Mənfi 8m mənfi 10m. Elə deyim. Mənfi 18m. 16 plus 25. 16 plus 25 41. 1'i de sol tarafa çekeceğim. Çıx 1. Beraber 0'a. 2m kvadrat çıxılsın 18m plus 40 beraberdir 0'a. Hər tərəfini 2'ye bölsək alarıq. M kvadrat çıxılsın 9m plus 20 beraberdir 0'a. Bizdə nə soruşur? M'in qiymətləri cəmi. M'in qiymətləri cəmində olacaq. V teoremini əsasən M1 plus M2 ikinci həddin əmsalının əksi. Mənfi 9'un əksi müsbət 9. Sonra diğer suala baxaq. Uyğunluqdur. Tam sadə bir uyğunluq. Deməli, baxırıq ki, qrafik y bərabərdir x kvadrat funksiyasının qrafikidir. Birincidə parabola. Görürük ki, x kvadratın qrafikidir. Yəni 1'e gəldi b. Sonra görürük ki, y oxuna nəzərən simmetrikdir. Y oxuna nəzərən simmetriksə, deməli bu cüt funksiyadır. Bs. İkinci sualda görürük ki, y bərabərdir ikinci qrafik. Bu nəyin qrafikidir? X kubun qrafikidir. Y bərabərdir x kubun qrafikidir. Yəni 2'ye gəldi y. Və görürük ki, koordinat başlanğıcına nəzərən simmetrikdir. Koordinat başlanğıcına nəzərən simmetriksə, deməli bu tək funksiyadır A. Və yaxud simmetriklikdən tutaq ki, bilməsəniz də cüt funksiya olduğunu, tutaq ki, y bərabərdir x kvadrat cüt funksiya olduğunu nədən bilirik? Bir dəfə 1 verir, bir dəfə mənfi 1 verir. Hər ikisində eyni qiymət alınırsa, deməli cüt funksiyadır. Y bərabərdir x kub. Bir dəfə 1 qiymətini verir, bir dəfə mənfi 1 verir. Yəni f1 bərabərdirsə mənfi f1-ə. F1 bərabərdir. Əgər mənfi f1 olsa cütdür. Amma mənfi f1-in əksi olsa deməli təkdir. Bir dəfə 1 veririk, 1 alır. Mənfi 1 verəndə mənfi 1. Görürsünüz ki, qiymət əks qiymətləri alır. Əks qiymətlərdə də alınırsa deməli tək funksiyadır. Aha. Və yaxud simmetriklikdən bilirik. Sonra üçüncüdə isə üçüncüdə görürük ki, nə tək funksiyadır, nə cüt funksiyadır. Üstədə D variant. Aha, bu şəkildə. Digər suala baxaq. Deməli 1BC, 2AC, 3D. Tamamilə doğru. Digər suala baxaq. Aha. Ətraflı həll tələb olunan suallardan. Deməli kitablar 1, 2, 3-cü rəfdə olmaqla ümumi sayı uyğun olaraq 2, 3, 5 ədədləri ilə tərs. Aha, 2, 3, 5 də tərs deyirsə, deməli 2-də 1, 3-də 1, 5-də 1 ilə düz oldu. Düz oldu. Düz. 1 və 2-ci rəfdə olan kitabların ümumi sayı 3-cü rəfdə olan kitablardan 38 ədəd çox olarsa rəfdəki bütün kitabların sayını tapaq. Aha, deməli kəsrlərlə işləmədən əgər xoşunuz gəlmirsə bunu nə edirsiniz? Əkobuna 2, 3, 5-in əkobuna vuracaqsınız. 2, 3, 5-in əkobuna neçədir? 30. 30-a vur. 30-a deməli 30-a vur. 2-də 1-i 30-a vursaq 15, 3-də 1-i 30-a vursaq 10, 5-də 1-i 30-a vursaq 6. Aha, əla, əla. Deməli burada nə edirik? Birinci rəfdəki kitablar 15 kadı, ikinci rəfdəkilər 10 kadı, üçüncü rəfdəkilər 6 kadı.
Verir ki birinci ve ikinci rəfdə olan kitabların ümumi sayı, yəni 15K+. 15K+ 10K. Ümumi sayı üçüncü rəfdə olan kitablardan 38 ədəd çoxdur. Əvvəlcə burada kanı tapaq. 25K bərabərdir 6K+ 38. Buradan 19K bərabərdir 38-ə. K da bərabərdir 38 böl 19, 2. Bizdən ümumi kitabların sayını istəyir. Rəfdəki bütün kitabların sayı. Bütün kitablardan neçədir? 15, 10, 25, bu da 6. 31K. Yəni 31 vurulsun 2. Cavab 62. Bu şəkildə. Sonra diğer suala baxaq. 29'da gözəl bir dənə sual var. Aha. Dairəni çəkirik. Seçelim. Harcına kvadrat seçilib. Bu kvadratdır. Bu dördbucalı kvadratdır. Toxunma nöqtələridir. Bu toxunma nöqtəsi F. Burada toxunma nöqtəsi K. A. Deməli D, B, C. Bu Y nöqtəsidir. Burada nə edirik? Mərkəz O nöqtədir. O mərkəzi nöqtə. YF-i verib 8 böl kök 5. YF-i verib 8 böl kök 5. Hala. Bizdən soruşur ki, kvadratın tərəfini tapın. Aha, indi burada kvadratın tərəfini tapaq. Necə edirik? Burada deməli, görürük ki, bu toxunandır. Bir nöqtədən çevrilə çəkilən toxunanlar bərabərdir. Bu x, burada x deyirik. Deməli, kvadrat isə bu tərəfdə x olacaq. Yəni bu hissə oldu. Kvadratın tərəfi oldu 2x. Yəni kvadratın tərəfi oldu tərəf. Tərəf oldu 2x. Bizdən də bu 2x-i istəyir. Bunu tapmalıyıq. Burada necə edək? Deməli, x, 2x. Toxunan. Buradan, bax buranı verib, bizə YF-i verib 8 kök 5. Burada bir dənə y deyib. Burada kəsənin xassı bu toxunandır. AD toxunanda, AF-də kəsəndir. Bu xassələrdən istifadə edib gedib taparıq. İndi bunu başqa üsulla tapacağam mən. Baxın burada, deməli bunu da çəkirəm. Bunu birləşdirirəm. Bu oldu bizim diametr. Əla. Bu diametrdir, bu da heç mərkəzdir. Bilirik ki, mərkəzdən vətərə qədər məsafə çəkiliksə həmin vətər yarı bölür. Bura perpendikulyardırsa əgər. Bu vətər yarı bölünür. 8 kök 5 idi, oldu 4 böl kök 5. Burada oldu 4 böl kök 5. Öz qaydasında. İndi baxın, buradakı bucağına bir dəqiqə buradan y-i pozaq. Bu bucaqla. Baxın, bu bucaqla, bu alfa bucağı ilə bu bucaq bərabərdirmi? Bəli, bərabərdir. Bunlar daxili çarpaz bucaqlardır. İndi bu alfa bucağının tangens alfa. Tangens alfa nəyə bərabərdir? Əvvəlcə A, F, D üç bucağına da baxaq. Bax, bu üç bucağa da baxırıq əvvəlcə. Bu üç bucaqda tangens alfa nəyə bərabərdir? X bölü 2x-dir, doğru mu? Qarşı katet böl bitişik katet. 2-də 1-ə bərabərdirmi? Bunu tapdıq 2-də 1. Sonra bura mən bir dənə bax O, O haşa. Buranı O haş deyək, O haş. O haşa bir dənə burada K desək. Bax bir dənə buna bir dənə A deyək. İndi orada alfa bucağının tangensi. Bu tangenslər bərabər olmalıdır. Deməli, tangens alfa bucağının qiyməti nə olacaq burada? Yəni burada tangens alfa nə olacaq? Tangens alfa bərabər olacaq A bölünsün 4 böl kök 5. Doğru mu? Bu da bərabərdir. Yuxarıda tapmışıq ki, tangens alfa 2-də 1-dir. Əla. Buradan gedirik A-nı tapmağa. Deməli, A-nı 4 böl kök 5-ə böləndə edəcək kök 5 A böl 4 bərabərdir 1 böl 2-yə. İxtisar etsək, burada qaldı 1, 2. Çarpaz vursaq, kök 5 A bərabərdir 2-yə. A da bərabərdir. Deməli, 2 böl kök 5. A-nı tapdıq 2 böl kök 5. A 2 böl kök 5-dirsə, o zaman nə edirik? Burada, bu da R-dir. R nəyə bərabərdir? R bərabərdir. A'nın kvadratı plus 4 böl kök 5'in kvadratı. Aha. R'in kvadratı burada bərabərdir. R'in kvadratı bərabərdir. A'nın kvadratı, yəni 2 böl kök 5'in kvadratı. Plus 4 böl kök 5'in kvadratı. R'in kvadratı bərabərdir. 4 böl 5 plus 16 böl 5. R, bu da elədi 20 böl 5. Əla. 20 böl 5. R'in kvadratı elədi 4. R'in kvadratı 4'dürsə, deməli, R-i də tapdıq. Kök altıda 4. Yəni 2. Əla. Buradan R-i tapdıq 2. R 2-dirsə, deməli, bu da diametrdir. Yəni, diametr nədir?
Burada da tərəf, tərəf elə. Kvadratın tərəfi elə burada daxına seçmiş çevrenin diametrinə bərabərdir də. AD də bərabər oldu. AD. Yəni 2x. 2x də bərabər oldu 2 yerə. Bu da elədi 2 vur 2, 4. Bizdən tərəfini istəyir. Tərəfi də oldu 4 cm. Bu şəkildə. Sonra 30-cu, sonuncu suala baxaq. Aha, bizdən buradan isbat məsələsidir. Bu OD'nin OD'nin deməli OF kongruent olduğu, bərabər olduğunu istəyir. Buranı 90 dərəcə verib. Qonşu bir cadı 90 dərəcə. O, D, B, C, Y. Buranı verib. F, A. Nöqtələri qeyd etdi. OC şüası AB, AOB bucağının tən bölənidir. Aha, tən bölən olduğunu özü deyir. OC şüası bu bucağın tən bölənidir. Alfa, alfa. Tən bölən olduğunu deyir. Sonra DF perpendikulyardır AC'ya. Nədir? DF perpendikulyardır OC'ya. Aha, bu DF parçası OC'ya perpendikulyardır. Bunu qeyd etmişik. OD bərabərdir OF olduğunu ispat etməliyik. OD bərabərdir OD bərabərdir OF. Aha, bunu göstərməliyik. Deməli burada indi verilənləri orada açıq-aydın özünüz qeyd edirsiniz. Deməli bu bucağın bərabər olduğunu vermişdi. 90 dərəcə. Deməli 90 alfa burada beta yazsaq 90 alfa burada oldu beta. Yəni burada iki dənə oxşar üç bucaq görürük. Oxşar üç bucaqdır bunlar. Aha, oxşarlığı veribdi və burada bərabər olduğunu göstərməliyik. Deməli, təpədən çəkilən, bilirik ki, təpədən çəkilən hündürlük həm də ki tən böləndirsə, deməli, bu üç bucaq bərabərcanlı üç bucaqdır. Bu qədər bəsidir. Təpədən çəkilən hündürlük, indi bu sözlərdən bir-bir yazmıram da mən. Təpədən çəkilən hündürlük əgər həm də tən böləndirsə, deməli, həm tən bölən, həm mediandırsa, deməli, daha doğrusu belə deyək, bərabərcanlı üç bucaqda necə deyirdik? Təpədən çəkilən hündürlük həm mediandır, həm də tən bölən. İndi burada da əksinə, tərsinə, təpədən çəkilən hündürlük görür ki, həm də tən böləndir. Həm də tən böləndirsə, deməli, bu üç bucaq, yəni F, O, B üç bucağı bərabər canlıdır. Buradan da göründü ki, O, B tərəfi bizdə nə deyir? O, D-nin, O, B yox, O, D. O, D bərabərdir, kongruentdir O, F-ə. Bu qədər bəs. Və buradan da həmçinin bu da mediandır. Medianda olduğunu göstəririk. Bura mediandır. Daha doğrusu, O, E, O, J həm də içində median idi. Median isə bunu da yarı böldü. Bunlar da bərabərdir. Bu, orta. Bu hər ikisinin tərəfidir. Oxşarlıqdan da ala bilərik ki, görərək üçüncü tərəfdə, yəni OB də yenə də OF bərabərdir. Aha. Bu şəkildə suallarımız bitdi. Maraqlı suallar idi. Əgər hər hansı bir sualda hesab səhv etdimsə, üzrlü sayın. Hər hansı bir hesab səhvi olsa, yorumlarda qeyd edərsiniz. Olduğu sağ olun. İnşallah hər bir